Gənc qalmaq üçün, orqanizmi sağlam saxlamaq üçün bir resept deyirəm. Qırmızı çuğundur götürürsünüz, xırda doğrayırsınız. Zəncəfil kök götürür, xırda doğrayırsınız bir hissə. Onları atırsınız blenderə və üzərinə 2 limonun şirəsini sıxırsınız. Bir stəkan su əlavə edirsiniz və bir çay qaşığı da bal. Onu qarışdırandan sonra hər gün bir fincan qəbul edirsiniz. 2 həftədən sonra orqanizm olan dəyişikliyi hiss edəcəksiniz. Qaraciyər toksinlərdən təmizləyir həmin bu məlhəm və qəbzləri aradan qaldırır, köpü aradan qaldırır, damarları təmizləyir, ödqovucu təsiri var, yuxunu dərinləşdirir, qanın faizini artırır və orqanizmi gənc saxlayır. Ona görə də bu məlhəmdən 2 həftə yox, daha uzun müddət istifadə eləmək və mütəmadi istifadə eləmək hər zaman sizi gənc saxlayacaq.